Almanya'nın Kassel şəhərində Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ı tənqid edən karikatura sərgisi keçirilib. Erdoğan'ın diktator kimi təsvir edildiği sərginin bələdçisi Reuters deyir ki, məqsəd repressiya siyasətini yeridənləri ifşa eləmək və hökumətin siyasətinə etiraz etməkdir. Türkiye hükümetinin tənqidçiləri deyirlər ki, Erdoğan ötən ilki uğursuz çevriliş cəhdindən istifadə edərək ölkədə söz azadlığını pozur, siyasi rəqiblərini neytrallaşdırır. Ötən ilin iyul ayından bəri xeyli sayda müxalifət qəzeti bağlanıb, 160 jurnalist həbs olunub. New York'da yerləşən Jurnalistlərin Müdafiə Komitəsi bildirir ki, Türkiyə indi dünyada ən çox jurnalistin həbsdə olduğu ölkədir.